Rəhmətullah və bərəkətlər. Keçən də sizlə götürmüşdük. Deyirik ki, inşallah davam eləyəcəyik təvhid qaydaları silsiləsinə Allahın izniylə. Və bu çox mühümdür. Və hər bir müsəlmanın bilməsi vacibdir. Çünki insan vəfat edəndən sonra soruşulacağı birinci məsələ təvhiddir vəfat elədi, insan qəbrinə qoyuldu. 1-ci gün təvhiddən soruşacaq. 1-ci deyəcəklər ki, mən rabbuk. Sənin rəbbin kimdir? Rəbb sözü ilah sözü ilə izəşta mə iftaraqa. Və izəftaraqa işta mə. Bu da qaydadır. Rəbb və ilah sözləri izəşta mə iftaraqa. Əz taraqa işdə məən. Əgər bir yerdə gələrsə ayrılar, ayrı-ayrı yerlərdə gələrsə birləşər. Yəni nə deməkdir? O deməkdir ki, misal şunə deyir ki, mən rabbuk. Demə burda ayrı gəlib. Bir yerdə gəlməyib. Bir soruşurlar qəbrdəki mən rabbuk. Deməkdir ki, sənin rəbbin kimdir? Sənin ilahın kimdir? Sənin mələkin kimdir? Sənin raziqin kimdir? Sənin xaliqin kimdir? bütün rəbb mənaları və ilah mənasını. Yəni ilah mənasını daura qoşsağın, çünki eyni mənadadır, bir yerdə gəlir. Dairə gəlir, ayrı gəlir, eyni, həm ilah, həm rəbb mənası var. Demək istir ki, sənin Rəbbin kimdir? Və sənin ilahın kimdir? Sən kimə ibadət etdin? Sənin ilahın kim idi? Onu da demək istir. Teşrubu bi haqqında soruşmayacaq. Çünki rububiyyəni biz bilirik ki müşriklər də iqrar edirdilər. Onlardan soruşsan ki yerləri və göyləri kim yaradı? Deyərlər ki Allah. Deməli yaratmanın yalnız Rəbb-in yaratdığını iqrar edirdilər, lakin uluhiyyətə şərik qoşurdular. Yəni xülasə bu müqəddimə ona görə idi ki birinci bizdən soruşulan şey bizim təvhid olacağı. Həmişə ayrı yerdə harda gəlir? Rəbb ilə ilah sözləri. Rəbb ilə ilah sözləri ayrı-ayrı harda gəlir? Qul əuzu birrəbbin nas malikin nas ilahinnas. Deyək ki, bax. Qul əuzu birrəbbin nas, Rəb. Sonradan ki, malikin nas ilahinnas, ikisi bir yerdə gəlib. Deməli, burada Rəb rububiyyədir, ilah uluhiyyət. Yəni Rəb yaradan, tərbiyə edən mülk sahibi olan, idare edən ilahda ibadət olman haqq məbud mənasında. Biz əşta məarifdə rəxa və iztəraqə cəmtə. Ona görə təvhid mühümdür. Yəni insan öləndə birinci təvhiddən soruşulacaq. Ən birinci, yəni sual. Keçən dərsin qaydalarını qısaca təkrar. Keçən dərsin qaydalarını qısaca təkrar. Birinci qayda oydu ki, keçən dərsdə 10 qayda götürdük. Birinci qayda oydu ki, Həqiqət təvhiddir, o, inkar və təsdiq arasındakı cəmləşmədir. Təvhidin həqiqəti isbatla nəticə cəm etməkdir. Yəni desən, deməli sən necə "Lə iləhə illallah". Yəni məsələn, Allah ilahıq. Bu bəs eləm. Yoxsa Allah ilah. Bu bəs eləm. Demə sanki "Lə iləhə illallah". İsbatla nəfiyi ikisinə bir yerdə gətir. Lə məlikə illəllah və lâ xaliqə illəllah və lâ rəziqə və lâ mudəbbira illəllah və lâ mutəsarrifə illəllah. Mütləq deməsən ki, Allahdan başqa məlik yoxdur, xaliq yoxdur, rəziq yoxdur. O mütləq nəfi ilə isbatı, inkarla isbatı ikisini bir yerdə gətirməlisən. İkinci qayda idi ki, ət-təvhidu əsəsul əməli və əsluhu. Təvhid əməlin əsası və əslidir. Bu nə deməkdir ki, yəni Allah təvhidsiz əməli qəbul etmir. Yəni bunun dəlili nə idi? İbn Abbasın sözüçə Quranda harda ibadət kəlməsi keçir, nə qəsd olunur? Təvhid qəsd olunur. Bax ha. Bax burada bir önəmli məqam var. İstəyirəm ona toxunum. Bəzən görürsən ki, insanlar var, qardaşlarımız var. Bəzi tərcümələrdən səflər tuturlar. Öz qardaşlarımıza söhbət gedir. Muharriyə Quranilər, Rahfizlər, ipsilərə söhbət keçir bədə-i sünnədir. Də bu tərcümə səhvdir. Misal üçün. Deyəsən, nəyə görə? Bax ki mən tərcümə eləmişəm ki, "Əmə xalaxətul cinna və lisə illə liəbədun." Allahu vəcəllə buyurur ki, mən insanları və cinləri yalnız mənə ibadət, məni ibadətdə təklləşdirsinlər deyə yaratdım. Amma təklləşdirsinlər sözü yoxdur. Deyirik ki, bax, tərcümədə xata var. Halbuki bilmir ki, Quranın üslubu bunu gərəkdirir. Qur'anın təfsiri bunu yer. Yəni Qur'an təfsirsiz tərcümə ola bilməz. Qur'an sünnəsiz tərcümə ola bilməz. Belə ayələr var ki, sən zahirini götürsən heç bir məna başa düşməyəcəksən. Mütləq idi ki, təfsirə qayıdasın. Ona görə təvhid əməlin əsası nəyə görə İbn Abbas deyir ki, təvhidsiz əməl qəbul deyil. Bax diqqət elə bura keçən dəfə olub. Məsələ, təkrar olub bu məsələ bu gün təkrardır. Nəyə görə təvhidsiz əməl qəbul deyil? Çünki müşriklərin də ibadəti var idi. Onlardan mücərrəd ibadət qəsd olunmadı. A, sadə ibadət qəsd olunmadı. İbadətdə Allahı təkleşdirmək qəsd olunur. İstənildi onlardan, tələb olundu. Ona görə onlar, yəni rəcabı verdilər. Yoxsa onlara ibadət edirdilər? Ya Yəhənnəsu ubudur rabbakum deyəndə üzü çevirdilər onlar. İnsanlar Rəbbinizə ibadət edin deyəndə onlar Rəbbə də ibadət edirdilər. Allaha də ibadət edirlər, lakin Allahı ibadətə təkleşdirməmişdirlər. Onlar bilir ki, la ilaha illallahdan məqsəd təvhiddir. Ona görə əməl təvhidsiz qəbul deyil. İslam insan müsəlman ola bilməz təvhidi olmasa. Mümkün deyil. Əməl qəbul olunmur ondan. 3-cü məsələ: "Ən nəvvelu vacibun və axiru vacibu huwa təvhiddir." Dedik ki, ən birinci və ən axırıncı vacib təvhiddir. Yəni insan islama girəndə təvhid tələb olunur ondan. Şahadət kəlməsi: "Əşhedü an la ilaha illallah və əşhedü anna Muhammədun abduhu və rasuluhu." Şarh edəm ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Bu cəhətdən tələb olunur. Bu, yəni insan-insana. Deməli, ən birinci vacib nədir? Təvhid. Və ən axırıncı vacib isə ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, "Men kən axiru kəlamihi la ilaha illallah daxiləl-cənnə." Kimin axırıncı kəlamı "La ilaha illallah" olarsa, cənnətə girər. Və buna da çoxlu misallar vermişdik. Və həmçinin təkrar olunan keçən dəfə qaydalardan dördüncüsü: "Əl-intəsə bilə salihin la yantafi'u bihi sahibuhu." illa bil tauhid ve iman. Yani e, salihlərə nisbət olunmaq, salihlərin qohumu olmaq tauhid və iman olmasa fayda vermir. Didik ki, Nuhun e, və Lut aleyhissalamın, aleyhissalamın zövcələri kimi, peyğəmbər sallallahu əleyhi və sallamın əmsi kimi, İbrahim aleyhissalamın atası kimi, Nuhun oğlu kimi və s. onların qohumluğu peyğəmbərlərə qohum olmağa onlara fayda vermədi. Deməli, iman, tauhid yoxdursa Yəni qorunmur qara və yəni fayda vermir. Söylədik ki, 5-ci qayda lər təaddudiyyə təvhidi vəl əqaid. Demək ki, təvhiddə və əqidələrdə təaddudiyyə yoxdur. Yəni təvhid və iman etiqadı bir dənədir. Deyir məsəl ki, bu məsələ təvhiddə ixtilafdır. Yox. Elə şey yoxdur. Bu məsələ əqidədə ixtilafdır. Yox. Əgər ixtilaf varsa, demə o təvhid və əqidə iman məsələsi deyil. Çünki bütün peyğəmbərlər gəlib eyni təvhidə, eyni əqidəyə dəvət ediblər. İnsanları necə gəldisə gəlib nahnu abnaul lat nahnu abna u'lat abauna vahidun ummuhatuna shattan. Deyir ki biz eyni atanın övladlarıyıq. Biz peyğəmbərlər, peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki biz peyğəmbərlər eyni atanın övladlarıyıq. Atamız birdir. Yəni şəriətlərimiz, bir əqidələrimiz, imanlarımız birdir. Bir ümmətlərin şəddət. Analarımız fərqlidir, yəni şəriətlərimiz fərqlidir. Yəni namaz, zakat, oruc, həcc əhkam məsələləri fərqlidir. Yəni əqidədə, etiqadda ixtilaf yoxdur. Burada bir incə yerə toxunmaq istəyirəm. Deməli, var əqidənin usulu, bax, ümumən belə təbiri caizsə, demək olarsa, ümumən alimlər bəzi yerlərdə əqidəyə usul deyirlər fikə furu deyirlər. Əqida usul elmidir. Bu usulun da özünün usulu və furuzu var. Bəzi məsələlər var ki, onlar qəti şəkildə icmadır alimlər arasında. Buna deyirlər usul. Amma bəzi əqida məsələləri var ki, usulun furusudur, orasında yüngül ihtilaflar var. A hə, bura girmirik. Yəni ondan danışmırıq. Ümumi Halbuki onlarla nə edirlər? Yəni görməyə isbat edirlər. Məsələn, bəzi alimlər deyib ki, Allah azza və yani Peyğəmbər sallallahu əleyhi və səlləm dünyadakı Rəbbini görüb. Amma Rəbbi görmək əqidə məsələsidir, usuldur. Amma dünyada görmək usulun furusudur. Dünyada görmək ixtilafdır. Əqidə məsələsi olsa da o da ixtilafdır, amma usulun furusudur. Amma axirətdə görmək icmad, hamı qəbul edir. Yəni Allahı görmək mutovazə hədislərlə, çoxlu nəbillərlə sabit olub ki, möminlər qiyamət günü Quranla, sünnə ilə, əsərlə, alimlərin sözləri ilə sabittir ki, möminlər Allah azəvəcəlləni, yəni qiyamət günü görəcəklər. Yəni cənnətdə ikən görəcəklər. Və sonra 6-cı yəni qayda Ar-rububiyə təvhidullahi bi af'alihi. Rububiyə Allahın fəillərində Allahı təkləşdirməkdir. Və sonra 7-ci qayda: Lärab bi-llah. Allahdan başqa rəb yoxdur və bu haqqda dəlillər gətirdik. Və sonra dedik ki, 8-ci qayda: Əməlül əşyai aləl həqiqətə illəllah. Əşyaların həqiqi maliki yoxdur Allahdan başqa. Və burada da bəzi qaydalar dedik ki, mülk ikinöldü. Yəni dedik ki, mulkul, mülk-ül mutlaq bütünlər nüq sahibi olmaq o Allahə aiddir. Bir də var, mulkul məxluqin, mülk əriyə. Yəni əvvəl malik deyildi, sonra malik oldu. Buna deyirlər mutlaqul mülk. Mülkdən nəyisə malikdir, amma mülkün hamısına malik deyil. Və həmin Allah höcrəyə mülkü ə, onun əvvəli yoxdur. Axırı da yoxdur. Lə əvvelə lehu və lə nihayəta lehu. Lə yazal və lə yazal. Allahın mülkünün əvvəli yoxdur, axırı da yoxdur. Allah həmişə mülk sahibi olur və həmişə də mülk sahibi olacaq. Elə bir vaxt yoxdur ki, Allah mülk sahibi olmasın həmin vaxtda. Və elə bir vaxt gəlməyəcək ki, Allah həmin vaxtımı qsaib olmayacaq. Yox. Daimi Allahu əzə vəcəllə mutlak mülk sahibidir. Həmçinin dedik ki, mülk barədə qaydalardan Allahın mülkündəki onun idarəçiliyi xurriyyət, azadlıqdır. Allah öz mülkünü azad şəkildə idarə edir. Allahın mülkündə, yəni hədd yoxdur ki, Allahu əzə vəcəllə hansı həddlə idarə eləsin? Yox. Amma məxlubların mülkündə hədd var. İsrahatı sənə rəbbin təyin eləsin. İsrahatı sənə dövlətin təyin eləsin. Əsas odur ki, kim nə var, hər də var. Sən si, yaxın qohumlarını təyin eləsin. Sən müdirün, şirkət rəhbərinin təyin eləsin. Əsas odur ki, bu mülkdə sən azad deyilsən. Amma Allahın mülkündə Allah azad quru yəs var. Və nə deməsinin? Və, və dedi ki, buna görə də rəbb, Xalik, Malikur Allahın qudratı, Allahın izzəti Allahın rububiyyəsi. Malik olduğu üçün ibadət də ona görə yalnız onadır. Ondan başqasına ibadət etmək olmaz, ondan başqasına çağırmaq olmaz, ondan başqasına dua etmək, ondan başqasına nəzir demək, ondan başqasından, yəni qurban kəsmək olmaz. Həmçinin 9-cu qaydalarda xalqa kullə şeyin fələxı xalika illallah. Yəni Allahdan başqa əşyaların xaliqi yoxdur. Dedi ki, yaratmaq da iki növdür. Xalq ijad, xalq təsvir. İcad yani yaratmaq, icad etmək, yoxdan var etmək. Və ya ota ki sudan canlı yaratmaq, məsəl üçün. Am bu günkü gündə edirlər, götürürlər müəyyən şeyin cinsindən və onun müxtəlif növlərindən başqa bir cins alırlar. Ya o cins olmasa nə edəcəksən? Aciz. Ona görə Allahu Teala diləyə onlar bir milçək belə yaratmağa qadir deyil, qadir deyillər. Və həmçinin oyunçu qayda oyudu ki, keçən dəfə "Və la mudabbira və la mutasarifa illallah." Yəni mütləq tədbir sahibi, mütləq müsahibi yalnız Allahdır. Və hətta fikir verin, Allah azza vəcələ Quran-Kərimdə bir ayəsi var. Bir dəfə peyğəmbər sallallahu alayhi və sallam müşriklərə belə dua edəndə adlarını çəkə-çəkə çəkə. "Bir Allahum funlanın cəzasını ver. Funlanı sənə təhşirəb. Funlanın cəzasını ver adıyla" Allah zewa celle ayen azdır. Lekelle iselaka minel amri. Leselaka minel amri. Yə əmirdə sənə heç nə yoxdur. Leselaka minel amri şeyun au yətubu alayhim au yuəzibahum fe innahum zalimun. 2. Əmirdən sənə heç nə aid deyil. Yəni əmr edən də, tədbir edən də, idarə edən də bizik. Bu səninlik deyil ey peyğəmbər. Peyğəmbərin təsrif əmr etmək, yəni necə əmr etmək, işləri idarə etmək. Mütləq əvvəldən əmr sahibi olma haqqı yoxdur. Bu yalnız Allahın haqqıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm Allahdan gələn əmrləri təbliğ edən. Və bu gün Allahın iznə bəzi qaydalara götürəcəyik Allahın iznə. Və 11-ci qayda odur ki, "Lə yəmlukun nəfə və dərra aləl həqiqəti illəllah." Həqiqətən fayda verib zərər verən yalnız Allahdır. Allahdan başqa fayda verən, zərər verən yoxdur. Əbuharə də Allahu Teala buyurur ki: "Və yabudunə min dunillahi ma la yanfa'uhum və la yadurruhum və kanal kafiru ala rabbihi zahirun." Deyir ki, onlar onlara heç bir fayda verməyən, heç bir zərər verməyənlərə ibadat edirdilər. Və evet. Allahu Teala buyurur ki: "Və kanal kafiru ala rabbihi zahirun." Deyir kafir onlara ibadat etməklə zahirdir Rəbbinə qarşı. Zahir alimlər deyir ki, dir şeytana Rəbbinə qarşı yardım edəndir. Yəni şeytana yardım edir ki kimə qarşı Rəbbinə asi olmağa qarşı. Bundan alimlər fayda çıxarırlar, deyirlər ki hər dəfə asiliyə düşəndə sən bir kişiyə şeytanın yardımçısı olursan. Bir hər dəfə asiliyə düşəndə sən bir kişiyin şeytanın yardımçısı olsan, zahir olsan. Yəni burada kafirdən söhbət gedir, amma Quran-Kərimdə qayda var ki əlibratu bi ümumi xitabı la bə xususil moxatəbə yəni xitab xitab olunanın ibrət xitab olunanın xüsusiliyində yox ümumi Allah təalanın ayəsindədir ibrət yəni orada bizə də pay var buna görə alimlərdən biri şeyx musayid tayyar hfizəllah vurur ki əgər sən quranla faydalanmaq istəyirsənsə yəni əgər sən quran kürmə oxuyub fayda almaq istəyirsənsə onda oradaki olan ayelerde özrü gör. Münafıklar barda ayet keçi özrü gör. Kafirler barda ayet keçi özrü gör. Her defa tənqid olmanda özrü görmez. Ve böyle olsa deysen Kur'an ile fayda alınacaksın. Ve Allah Azze ve Celle buyurur ki, وَيَعْبُدُونَ مِنْ دُونِ اللّٰهِ مَا لَا يَدُرُهُمْ وَلَا يَنْفَعُهُمْ وَيَقُولُونَ هَا اُولَى شُفَعَنُنَا اِنْدَ اللّٰهِ Deyir ki, onlar Allah'tan gayri ne fayda veren, ne zarar verenlere ibadet edir ve deyirler ki, bunlar Allah katında bizim şefaatçilerimiz. Yani ispat edir ki, onlar ne fayda verebilir, ne de zarar. Həmçinin başqa ayəltdə buyurur ki: "U la amliku li nafsin nafa'an aw darra." deyir peyğəmbər. Ey Məhəmməd, ey, ey insanların ən ucası, ən seyyidi, deyir de, insanlara, "Dey ki, mən öz nəfsimə nə fayda, nə zərər verə bilmərəm." Sübhanaullah. Əgər peyğəmbər sallallahu əleyhi və səlləm öz nəfsinə mütləq olaraq fayda və zərərə malik deyilsə, onda ondan başqa heç kim malik ola bilməz. Və deyir, "Həmçinin ə yani yehudilər bu zövay ibadat edəndə Allah azvacıl ayan azib etdi. Usayə salama deyə dedi ki onlara de ki dedi ki əfələ yəronə əllə yərci iləhim qula. Yəni onlara de ki görmürsünüzmü ki denen, o sizə söz qaytara bilmir? Və la yumluqə ləhum zərron və la nəfə. Yəni nə sizə fayda verə bilər, nə də zərər. Budu həmçinin <coughs> yəni yaxşı fayda var. Kalam Allahın kalamını inkar edənlərə. Bax onu ilah götürmüşdülər. Allahu Əzza və Cəlla Ben İsraila öyrədirdi ki, əgər ilahdırsa əmr etməlidir, qadağan etməlidir, danışmalıdır. Yəni bax, görmürsən ki, la yəcə iləhim qavla. Yəni o eşə danışmır. Danışmır, əmr etmir. Küllə yəmin huwa fi şəən. Allahu Əzza və Cəlla üzrəkindir ki, hər gün bir də nə əmirdir. Hər gün bir şeymir edər. Birini yaradar, birini öldürər, birini xəstələndirər, birini sağaldar, birini dağıdılar, uçaldar, birini aşağı salar. Bu Allah höcəllənin, yəni mütləq hakimiyyətidir. Məhəmcinin hətta cahiinlər və arraflar, sehrbazlar. Hətta onlar belə heç nəyə qadir deyillər. Alimlərin biri var, bu barədə mütəxəssis olan alimlərdən biri. Bir çoxu ruqya eləyən Qardaşlarımız bu babda ayaqları sürüşüb. Deyirlər ki, onlar gəlirlər bir eee cin toxunmuş və yaxud da sehr olunmuş, göz demiş insanın yanına. Bir onun içindəki cinləri tə'zim edirlər. Bir o bunda birsən nələr var. Bir onu tə'zim etdikcə şişir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizdən biriniz dəvəsinin ayağı büdüyəndə deməsin ki, tə isə şeytan, yəni şeytana lənət olsun, şeytan ölsün, şeytan belə olsun. Düyünküdir o şişə hətta ev boyunda ola. Nə qədər şeytanlar, cinlər, cinlərdən ona şeytanlar təzim olunur və bəzi qardaşlarımız onlara üç həfli deyirlər, qorxaraq. Nə qədər təzim edirsən, o qədər şişir. O qədər sənin üzərinə hakimiyyəti artır. Allah zəvəcəllə onlar haqqında deyir ki, Zalikumu şeytan yukhawfu awliya. Yəni o şeytan da öz dostları ilə sizi qorxudur. Yəni ayəni təqdir edir ki, yukhawfu fikum awliya. Burada 2 dənə məfulun bih var. Sizi öz dostları ilə qorxudur. Fəlatə xafuhum. Onlardan qorxmayın. Xafuni in kuntum mu'minin. Deyil, onlardan qorxmayın. Əgər siz mömin isənsə məndən qorxun. Allahu Teala açıq-aşkarlıq ki, şeytanın dostlarından qorxmayın. Nə qədər sən onu təhqir edirsən, həqir görürsən, O qədər kiçilir o. O qədər zəifliyir o. O qədər təhsili azalır. Amma nə qədər sən onu təəzüm edəsən şişir. Ona görə şeyxlərdən biri danışır, deyir ki, qardaşlarımızın biri müalicə edəndə İrondan bir e, cin danışırdı içindən və deyir ki, bunun içində bir cin var, deyir. deyir bu bizim aramızda ən həqiri idi, ən aşağı olan eldir. Bunu o qədər təəzüm etdilər ki, o qədər şişirdilər ki, də ən güclüsü daramızda. Şişib güclənib Allah qorx. Ona görə gedisən müalicə etməyə, onlar heç nə qadir deyil. Dinəyə Allah kömək. Ya Rabbim kömək. Ya Rabbim yardım et. Nə edəcək o sənə? Heç nə elə bilməz o. Təsrifi yoxdur, tədbiri yoxdur. Nəysə malik deyil, nəysə qadir deyil. Nə edəcək o sənə? Heç nə eləyə bilməyəcək. Oxu Bismillah, oxu. Və dinə çıx Allahın düşmənini, çıx. Edən inşallah savamoxçuluq olar. Həmçinin zikirlər. Təsəvvür et ki, Allahın azanını, namazın azanı çəkiləndə üzr istəm, qaz buraxa-buraxa qaçır o şeytan. Zəka dilistə gəlir. Gör nə qədər zəyifdir o. Sən onu təzəmin edisən. Ona görə birinci xəstə insana təsəlli vermək lazımdır. E, səndə heç nə yoxdur. Zikirlərlə bəqərəni oxu, çıxıb gedəcək. Bu da təvhiddəndir. Təvhidi bilməməkdən təzim edirlər onlar. Rəbbini təzim et. Allahu əzə vəcəllə özünü təzim üçün göndərib kitabını, peyğəmbərləri yaradıb məxluqatı. Özünü təzim et, obsa kiçiləcək. Həqir olacaq. Hətta onlar belə, kahinlər belə mütləq təsrifə, mütləq təsərrüfə, mütləq idarəçiliyə, yəni malik deyirlər. Onlar da bəzi cinlərlə təsir edirlər. Allah həzə vəcəllə onların şərindən bizi qorusun.